Son 200 ildə Azərbaycan tarixinin bir çox şanslı səhifələr yanaşı, fəsadələr və soyqırımlar, müsbətlərlə dolu səhifələr də yazılıb. Bu dəhşətli hadisələrdən biri 1918-ci ilin mart-april aylarında yaşanmışdı. Sovet hakimiyyəti dövründə təxminən 70 il xalqın qan yaddaşına silməyə aramsız cəhdlər göstərsə də, bu mümkün olmadı və nəhayət həqiqət anı yetişdi. 1918-ci ilin mart soyqırımları öz amansızlığına və miqyasına görə təkcə Azərbaycan tarixində deyil, Qafqaz tarixində də ən qanlı fəzadələrdən biridir. Əllərinə düşən fürsətdən istifadə edən ermənilər uşaq, qoca, qadın demədən minlərlə insanı qılıncdan, sünğüdən kəsidilər, diri-diri yandırdılar. Milli memarlıq incilərini, məktəbləri, xəstəxanaları, məscid və digər abidələri dağıtdılar. Bakının böyük bir hissəsini xarabalağa çevirdilər. Azərbaycanlılara soyqırımı təkcə başda deyil, Şamaxı, Quba qəzalarında, Qarabağda, Zəngəzurda, Naxçıvanda, Lənkəranda, Gəncədə və digər bölgələrdə xüsusi qəddarlıqla həyata keçirildi. Bu ərazilərdə dincə halik dövül sürətlə qətli yetirildi. Şəhər həketlə yandırıldı, milli mədəniyyət abidələri dağıdılıb məhv edildi. Tarixin səhifələri vərənləndikcə, yeni-yeni faktlar Erməni vəşriliyinin tükürpədən səhnələri üzə çıxır. Son vaxtlar məlumatların dəqiqləşdirilməsi istiqamətində axtarışlar genişlənir. Məsələn, Şamaxıda 1918-ci ilin may-aprel aylarında ödüllən sayına gələncə, bəzi məlumatlarda bu rəqəmin 7000, bənlərində 8-12000, hətta 40000 olduğu göstərilir. Azərbaycan Xalq Cümhuriyyəti hökuməti tərəfindən yaradılan Fevqalıqlar də istində komissiyasının sənədlərində 1918-ci ilin mart-april aylarında Şamaxı qəzasında Azərbaycanlılar yaşayan 58 kənddə Ermənlərin hücumu zamanı 3632 kişinin, 1771 qadının, 956 uşağın vəhşicəsinə öldürdüyü qeyd olunurdu. Lakin ekspertlərin digər arxiv sənədləri əsasında apardıqları hesablamalara görə Şamaxı qəzasının 53 kəndində 8027 Azərbaycanla qətli edilib. Onlardan 4190 nəfər kişi, 2560 nəfəri qadın, 1277-nifəri isə uşaq olub. Digər bir mənbədə isə Çamaxana 72 kəndində Ermənlər 7000 nəfəri, o cümlədən 1653 qadın və 965 uşaq öldürdüyü bildirilir.